Gördüyünüz kimi Azərbaycan səhiyyəsinin reproduktiv sağlamlıq haqqında qanun layihəsinin qəbuluna ehtiyacı var. Milli Məclisin Səhiyyə Komitəsinin sədri Əhliman Əmraslanov qanunun tətbiqinin müsbət tərəflərini açıqladı. Reproduktiv sağlamlıq haqqında qanunun icrası yeni doğulan uşaqlarda xərçəng xəstəliyinin yaramaması üçün təminat ola bilər. Dünyada bugün müzakirə olunan və əhali arasında ən çox, ən böyük tələfat verən xəstəliklərin İdarə olunmasında bunun çox böyük rolu olabilir. Belə bir vaxt gələcək ki, biz garantiya verəcək ki, uşaq dünyaya gələndə bu uşaqda gələcəkdə xərçəng olmayacaq. Bu insanda gələcəkdə şəkər xəstəliyi olmayacaq. Millət vəkili Musa Quliyev isə qanun layihəsinin bugünə dək qəbul olunmamasının səbəblərini açıqladı. Donorluqla bağlı Qafqaz Müsəlmanlar İdarəsinin narazılığı vardı və məktub rəsmi göndərmişdilər. Hesab edirəm ki, qanun layihəsində çıxartmaqla çox ciddi bir şey itirməyəcək. Səhiyyə Nazirliyinin bir iradı vardı ki, özəl tibb müəssisələrində də bu reproduktiv texnologiyalar tətbiq oluna bilər. Səhiyyə Nazirliyi də iradı göstərmiş ki, bu artıq Nazirliyin və Nazirlər Kabinetinin səlahiyyətində olan bir məsələdir. İclasda optika, icbari sığorta, psixoloji yardım haqqında qanun layihələrinin yaradılması təklif edildi. Səhiyyə sahəsində mövcud qanun layihələrinə əlavə və dəyişikliklər isə Milli Məclisin plenar iclasına tövsiyə olundu. Ayşə İsazadə, Namiq Abdullayev, Bakı.